İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi, Bakı Şəhəri İcra Hakimiyyəti, Mədəniyyət Nazirliyi və Təhsil Nazirliyinin birgə təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə olaraq bugün Milli Qurama Festivalı keçiriləcək. Qoruğu İdarəsindən bildirilib ki, festival zamanı Azərbaycan muzeylərinin fondlarında saxlanılan qurama nümunələri və qurama sənətkarlarının əl işlərindən ibarət sərgi nümayiş olunacaq. Qurama məhsullarının hazırlanması üzrə ustad dərsləri keçiriləcək. Eyni zamanda tədbirdə həmçinin qurama ilə bağlı şeir və ya bayatı nümunələrindən ibarət poeziya axşamı, musiqi gecəsi də təşkil olunacaq ki, bu barədə elə qonaqlarımız söylədilər. Quramaçılar öz qəlbindən gələn sözləri, fikirləri sətirlərə köçürüblər. Müəyyən cız maqaraları var, şeirləri var, onları söyləyəcəklər. Onu da söyləyim ki, fevral festival iyulun 7-sindən, yəni bugündən avqustun 7-sinə dək düz bir ay Bakının bir neçə məkanlarında keçiriləcəyi gözlənilir. Uğurlar arzuluruq bütün iştirakçılara.